Yaxşı maaşlı iş yeri, əlçatan mənzil istəyən gənclərə kim kömək eləyəcək? Azadlıq radiosunda növbəti seçki debatı. Biz son dövrdə gənclərin bu radikal cərəyanlara meyil etməsini görürük. Böyük əksəriyyət gənclik gedir narkomaniya, işsizlikdən gedir. Burada yeganə məqsəd eyni güvənin, eyni ailənin və onun istinad elədiyi təbəqənin hakimiyyətdə saxlanmasıdır. Dövlətin gənclərlə bağlı proqramlarının real nəticəsi varmı? Gənclər evini aşağı qatda, rayonda yaşayan insanlar niyə tələb eləmirlər ki, bu qapını açın mən deyək ki, idmanla məşğul olmaq? Deyirsiniz ki, Milli Məclisdə qaldırırsınız məsələni. Əgər bir deputatın səsi eşidilmirsə və sizin dediyiniz kimi bir nəticə əldə olunmursa, bir kənd sakininin səsi eşidilər və nəticə əldə olunarmı? Salam, hər vaxtınız xeyir. Azadlıq Radiosunun efirində 1 sentyabr parlament seçkisi öncəsi debata baxırsınız mən Ülkər Akifqızının təqdimatında. Bugün efirimizdə qonaqlarımız deputatlığa namizədlərlə ölkədə gənclərin durumunu, onların təhsil imkanlarını, işlə, mənzillə təminatını, idarə etmədə iştirakını müzakirə eləyəcəyik. Qonaqlarımız Böyük Qurtuluş Partiyasının sədri, artıq Milli Məclisin 3 çağırış deputatı olmuş hazırda deputatlığa namizəd Fazil Mustafa və Müsavat Partiyasından deputatlığa namizəd Mustafa Hacıbəylidir. Biz ötən debatlarımızda olduğu kimi bu dəfə də efirimizə hakim Yeni Azərbaycan Partiyasından da namizədin qatılması üçün müraciətlərimizi etdik, amma bu dəfə də müsbət cavab almadıq. Qonaqlarımızı salamlayıram və seçki dövrü efir qaydamızı səsləndirmək istəyirəm. Verilişimiz konkret seçki dairələri ilə bağlı olmadığından sizdən rica edirəm ki, heç bir konkret dairənin, o cümlədən namizəd olduğunuz dairənin təşviqatını etməyəsiz, seçki təbliğatı sayıla biləcək heç bir fikir, çağırış səsləndirməyəsiz. Başlayaq. 2005-ci ildən bu yana gənclərlə bağlı 4 dövlət proqramı olub və 2015-2025-ci illəri əhatə edən gənclərin inkişaf strategiyası imzalanıb. Və hər bir proqramın başlıca hədəflərindən biri gənclərin işlə təminatı, işsizlik probleminin həllidir. Amma elə rəsmi rəqəmlər göstərir ki, Azərbaycanda ən yüksək işsizlik göstəricisi gənclər arasındadır. 2023-cü ilin statistikasına görə 10%-dən çoxdur. Niyə hökumət gənclərin işsizlik probleminin həlli hədəfinə çata bilmir? Fazil bəy, siz çıxışlarınızın birində demişsiniz ki, həm də işsizlik imkan vermir ki, gənclər ailə həyatı qursun. Niyə gənclər iş tapa bilmir? Buyurun, sizdən başlayaq. Təşəkkür edirəm. Mustafa bəy də salamlayıram. Uğurlar arzu edirəm seçkilərdə də. Və bu proses həqiqətən də bizim Azərbaycan cəmiyyətinin ən ağrılı problemlərindən biridir. Dövlət proqramları ilə işsizliyi aradan qaldırmaq əslində ən mümkün, optimal yol deyil. Çünki hər hansı bir şəkildə dövlət proqramı qəbul edə bilər, müəyyən statistikada iş yerlərinin açılması barədə bilgilər verilə bilər, amma bu hələ hamını əhatə edə biləcək bir nəticə ortaya qoymaq demək deyil. Burada birinci növbədə sahibkarlığın inkişafı ilə bağlı problem var. Və bu problem həll olunmayınca işsizlik məsələsini çözmək mümkün olmayacaq. Sahibkarlığın sərbəst, azad inkişafı üçün dövlət səviyyəsində müəyyən addımlar atılır. Sahibkarlıq subyektlərinin yoxlanmasının qarşısının alınması və başqa məsələlər öz həllini tapır. Amma bütövlükdə sahibkarlar bütün bu təzyiq buxovlarından tam mənada hələ azad olunmuş vəziyyətdə deyirlər. Ona görə də iş yerlərinin genişləndirmə imkanları elə də böyük olmur və bunda nəticə ona gətirib çıxarır ki, ən çox potensial olaraq bu iş yerlərində çalışmalı olan gəncliyin təmsilçiləri üçün alternativ iş yerlərini açmaq mümkün olmur. Və ən başlıca da odur ki, ali məktəbi bitirmiş, diplom almış, çox sayda işsizlər ordusu var. Bunların da əksəriyyəti gənclikdir. Yəni 90%-i, 95%-i gənclik kateqoriyasına daxil olan insanlardır. Demə, əmək bazarı ilə universitetlərin tələblərinin tələb təklifinin uyğunlaşması problemi var. Universitet niyə diplom verir? Verir ki, bu tələbələri, bu məzunları əmək bazarına buraxsın. Əmək bazarında isə bu imkanlar yoxdur, bu perspektiv yoxdur.
Və ona görə də universitetlərin böyük əksəriyyətində əmək bazarına uyğunlaşdırmayan miqdar sayda demək insanların təhsil alması nəzərdə tutulur. Bu da diplom siyasətidir. Məncə bu biz artıq diplomlu insanların sayını çoxaltma hədəfindən daha çox peşə profilli insanların sayını çoxaltmağa yönəlməliyik. Biz indi peşə təhsilindən bağlı son illər bir neçə dövlət proqramı qəbul olundu, amma peşə təhsilinə meyillənmə o qədər yüksək səviyyədə deyil. Yəni, insanların xeyli hissəsi formal olaraq ali təhsil diplomuna yönəlirlər, amma bilirlər ki, perspektivdə iş bunun nəticəsi iş əldə etmək o deyil. Amma peşə təhsilinə meyillənmə zəifdir. Ona görə də biz gəncliyin daha çox peşə profilli hazırlıq üzərində proqramı işlətməyə çalışmalıyıq və düşünürəm ki, məşğulluq məsələsinin həlli istiqamətində görülən tədbirlər yetərli səviyyədə deyil və bunu biraz daha da gücləndirmək lazım və gənclərin daha çox idman sahəsinə yönəlməsi, müəyyən dərəcədə əmək bazarında gənclər üçün, xüsusilə də qadınlar üçün iş yerlərinin daha da çoxalması üçün sahibkarların müəyyən dərəcədə bütün təzyiqlərdən qurtulmasına ehtiyac var. Siz əgər sosialist cəmiyyətində yaşayırsınızsa, onu başa düşmək olar. Kapitalist cəmiyyətin əsas dəyəri iş adamıdır, sahibkardır. Bu sahibkarın əgər üzünə yaxşı baxmasan, ona müəyyən azadlıqlar, sərbəstliklər verməsən, bu çətin olacaqdır. Bizdə bir çox bəzi sahələrdə olan insarsılıq və imtiyazsılıq bir buna mani olan əsas amillərdən biridir. Ona görə də bütün rəqabət məcəlləsi ilə bağlı biz qanun qəbul elədik. Məcəllə qəbul olundu və geniş şəkildə bu məcəllə cəmiyyətə təqdim olundu. Amma bunun işləmə mexanizmi əgər cəmiyyətdə çevik şəkildə tətbiq olunmayacaqsa, bu rəqabət olmayan yerdə də hansısa bir şəkildə sahibkarlığın inkişafını da irəli aparmaq mümkün olmayacaq. Bu baxımdan mən hesab edirəm ki, proqramlarla gənclərə iş yeri açmaq mümkün deyil. Gənclərə ancaq sahibkarlığı inkişaf etdirməklə, alternativ iş yerlərinin sayını çoxaltmaqla və bir də peşə təhsilini stimullaşdırmaqla məşğulluq problemini minimum səviyyədə aşağı salmaq olar, yəni məşğulluqda gənclərin müəyyən çəkisinin artmasını təmin eləmək olar. İndiki şərtlərdə məncə bu istiqamətə diqqət yetirilsə daha faydalı nəticə əldə etmək mümkündür. Təşəkkür edirəm Fazil bəy. Mustafa bəy, bəs sizcə niyə gənclər iş tapa bilmir? Fazil bəy bunu sahibkarlığın inkişafına bağladı. Sahibkarlıq niyə inkişaf etmir? Bunu ölkədə adətən ekspertlər sağlam rəqabətin olmaması ilə monopoliyaya bağlayırlar. Sizcə bunlar arasında əlaqə və gənclər niyə iş tapa bilmir? Mən də sizi salamlayıram. Fazil bəy də salamlayıram. Fazil bəy, bu terrorçuların hücumuna məruz qalandan sonra heç ünsiyyətimiz olmayıbdır ki, daha keçmiş olsun deyirəm. Sizin sualınız çox yaxşı sualdır. Gənclər niyə iş tapa bilmir? Əslində, bütün gənclərə aid deyil. Elə gənclər var ki, iş tapırlar. Və bu problemin əsas kökü bərabər imkanların olmaması ilə bağlıdır. Azərbaycanda təhsillə bağlı çox ciddi bir islahat aparılıb vaxtı ilə Əbülfəz Elçivərin hakimiyyət dövründə. Test üsulu tətbiq edilib və hər kəsin ali təhsil almaq imkanı var. Burada imkanlar bərabərdir. Yəni, sən varlığın da övladı olsan, kasıbın da övladı olsan, şəhərdə də yaşasan, kənddə də yaşasan, yüksək bal toplayaraq test üsulu ilə ali təhsil ala bilərsən. Halbuki bu imkanlar əvvəl yox idi. Bəzən görürük ki, ucqar bir kənddə yaşayan bir kasıbın uşağı 700 bal toplayaraq ali təhsil almağa başlayır. Yəni, bu çox yaxşı haldır. Çox təəssüf ki, işə girmə məsələsində, təhsili başa vurandan sonra iş tapma məsələsində vəziyyət eyni deyil. Məmurların övladları, vəzifə daşıyan adamların övladları, regional mənsubiyyətinə görə də, yəni hansı regiona mənsub olan insanlar rahatlıqla iş tapırlar. Amma yerdə qalanlara iş tapılmır. Ona görə də gənclərimiz məcbur olur ölkələrdən, bizim ölkəmizdən başqa ölkələrə çıxıb getməyə məcbur olur. Bakıda onlarla bilirsiniz ki, bu viza mərkəzləri var və hər gün minlərlə Azərbaycan gənci Azərbaycanı tərk etmək üçün o viza mərkəzlərinə müraciət edirlər. Niyə müraciət edirlər? Niyə onları iş tapmaq üçün çalışmırlar? Çünki bilirlər ki, nə qədər də
öz sahəsi üzrə güclü mütəxəssis olsalar da, nə qədər yüksək təhsilə savada malik olsalar da, onların işə girmək üçün pulu və yaxud tanışı olmayacaq. Mən demirəm ki, işləyən adamlar hamısı savadsızdır, yox. İşləyən adamların da təbii ki, savadı var o uşaqlarında, amma savad kifayət eləmir. İşə girmək üçün adamın savadı ola bilər, amma gərək yenə də day-dayın olsun, bizim yerdində desək ki, iş tapa biləsən. Yəni, bu problem oradan qaynaqlanır. Bu, Azərbaycanda olan ayrı seçkilikdən, Azərbaycanda həm sosial mənsubiyyətinə görə, həm regional mənsubiyyətinə görə bir ayrı seçkilik var və bu ayrı seçkilik ölkədə bu problemi yaradıb. Yəni, bu kökünəm də burada axtarmaq lazımdır. Təşəkkür edirəm. Fazil bəy, Mustafa bəy sosial, regional mənsubiyyətə görə ayrı seçkiliyi qeyd etdi, amma bunlarla yanaşı həm də siyasi mənsubiyyətinə görə də qeyri-bərabər yanaşma tez-tez gündəm olur. Bu arada son bir neçə ayda həbs olunan gənclər arasında siyasi və peşə fəaliyyətinə görə cəzalananların olduğu iddia olunur. Yerli və beynəlxalq təşkilatlar onları siyasi məhbus adlandırırlar. Sizcə də gənclərə qarşı qeyri-bərabər yanaşma varmı, o cümlədən siyasi mənsubiyyətinə və peşə fəaliyyətinə görə? Bu təkcə siyasi təqiblərlə bağlı deyil. Lap məmur övladları ya başqaları olsun cəmiyyətin 5%-i gəncliyin. Bunlar bütün cəmiyyəti əhatə eləyən sayda deyirlər ki, yəni bütövlükdə biz gəncliyin problemini müzakirə eləyiriksə, burada birinci növbədə ixtisaslaşma məsələsi çox önəmlidir. Müasir dövrün, xüsusilə də 4-cü sənaye inqilabının ixtisaslaşmasının tələbi 30 il öncənin tələblərindən tam fərqlidir. Yəni, bir hansısa bir fəhlə, qaynaqçı, ucuz bir işçi qüvvəsi kimi meydanda olmaq hələ böyük bir imkan sahibinə çevrilmək fürsəti vermir ki, bir proqramçı ya bir kompüter mütəxəssisi, yaxud da bu sahədə satışla, alış-satışla məşğul olan insanların kiçik bir, xırda bir vaxt ərzində daha tez varlanmasının şahidi ola bilirik. Və bunlar onu göstərir ki, bizdə müəyyən dərəcədə texnoloji tələblərə uyğun olaraq ixtisaslaşma bir prosesi çox zəif gedir. Diqqət edirsinizsə, bugün Təhsil Nazirliyi xətti ilə cəmi 500 nəfərin tələbənin xaricdə təhsil almasını maliyyələşdirmə nəzərdə tutulur. Halbuki bu rəqəm bizim fikrimizsə 2000, 3000, 5000 səviyyə, əvvəllər 5000 səviyyəsində nəzərdə tutulmuşdu. Bəli, işdə təmin məsələsində də qanunvericilikdə müəyyən problemlər var. Problem nədir? Bu, müsahibə və müsabiqə mərhələlərinin qoyulması. Məsələn, yazılı, biz də bunu dəfələrlə çıxışlarımızda qeyd eləmişik. Bir Azərbaycan vətəndaşı yazılı, demək, intihamdan keçir, bir girib dövlət qulluğuna girmək üçün. Bunu təzdən şifahi bir müsahibə yoluna dəvət edirlər və o şifahidən bu mümkün balı toplamır, kənarda qalır, ya da ehtiyata saxlanır və 2 il, 3 il, 5 il bəzən bu işə götürülmür. Bu, anormal bir yanaşmadır. Yəni, bir Azərbaycan vətəndaşı, bizdə dövlət təhlükəsizlik xidməti var, başqa qurumlar var. Yoxlanır ki, bu hansısa bir dövlət qarşısında heç bir problemi yoxdur, öhdəliyi yoxdur bank qarşısında, nə bilim, vergi orqanları qarşısında bir narahat edici bir problemi yoxdur və yazılı intihamdan biliyini nümayiş etdirib keçibsə, bunu dərhal dövlət məmurluğuna, vakant yerə qəbul etmək lazımdır. Yəni, bu cür demək, müəyyən nöqsanlar bir çox hallarda insanların işlə təmin olunmasında maneçilik törədən amilə çevrilir. Amma bu rəqəm olaraq böyük rəqəm deyil. Yəni bizim daha çox işsiz, gücsüz rayonlarda infrastrukturun zəif olması ucbatından Bakıya köçüb gələn, Bakıda müəyyən dərəcədə o Talkuçkada, başqa yerlərdə ali təhsilli olula, sadəcə fəhlə işində işləyən çox sayda insanlarımızın taleyinə baxanda mütləq bu nə bizim qarşımıza çıxarır? Regionların gerçək mənada inkişafına ehtiyac var. Regionlarda sosial həyat olmadığına görə bu insanların hansısa bir şəkildə əmək bazarında öz yaşadığı mühitdə iş tapması çətin olur. Bakıya da gələndən sonra, Bakıda da eyni çətinliyi yaşayır, yaxşı yaşaya bilmir, gecə qondu həyatın içində artıq öz varlığını, şəxsiyyətini təsdiq etmə imkanı əldə eləmir. Ona görə də bir çoxu ölkədən kənara getməyə meyl edir. Biz elə eləməliyik ki, onsuz da bu gedən miqrasiya problemi onsuz da hər ölkədə var. Amma layiqli, faydalı insanların bu ölkədə əmək bazarında
bir iş yeri tapması müəyyən dərəcədə tikinti sektorunun inkişafı ilə bağlıdır. Baxın, son vaxtlar tikinti sektorunda müəyyən dayanmalı. Dediyiniz o təhsil və mənzil problemlərinə gənclərin toxunacağıq. Mən bir söhbəti açdıq və yarıda qaldı. İstəyirəm onu bir daha sizdən konkret soruşum. Gənclərin siyasi mövqeyinə, peşə fəaliyyətinə görə təzyiqə məruz qalması fikri ilə razısızmı? Bunu səbəb kimi görmürəm. Yəni, onun sayı nə qədərdir? Tutaq ki, sizin iddia elədiyiniz. Olsun 50 nəfər, 100 nəfər. Söhbət ümumi gənclikdən gəlir. Məsələn, xaricə gedən Azərbaycanlı dövlət də pul ödəyir. Bir qismi qayıtmaq istəmir. Niyə qayıtmaq istəmir? Onun qayıdıb işləyə biləcəyi akademiya yoxdur, universitet yoxdur, elm müəssisəsi yoxdur. Öz biliyini reallaşdıra biləcək bir sistem yoxdur. Təbii ki, gəlir o uşaqlar, bank sektoru ağıllı, savadlı adamları tapır, müəyyən CV göndərirlər, onları işə götürür. Bir qisim adamlara da təcrübəli mütəxəssis lazım. Bir çox hallarda heç baxmırlar, Mustafa bəyin söylədiyi kimi nə sosial, nə regional, nə başqa mənsubiyyətinə baxmırlar. Adama kadr lazımdır. Adam bir bank sektorunu işlədir, adam bir tikinti şirkətini işlədir. Buna kadr, savadlı kadr lazımdır. Amma bu bütün kadrları əhatə eləmək imkanı vermir. Məsələn, bu istiqamətdə biz çalışmalıyıq ki, xaricə göndərdiyimiz heç olmasa bu beyin gücünü Azərbaycana hansısa formada cəlb edici şəkildə gətirə bilək və burada fayda verə bilsinlər. Və bəz böyük problemimiz odur. Yəni, ola bilsin ki, hansısa bir şəkildə, baxın, bu ölkədə normal kondisioner ustası, soyuducu ustası, bütün bunlar hamısı bir problemlərdir. Normal ixtisaslı fəhlə problemi, ixtisaslı iş adamı problemi var. Məsələn, bir bina tikən adamların böyük əksəriyyətinə diqqət edin. Böyük əksəriyyətində mühəndis anlayışı olmayan insanlar bina tikirlər. Və sonra da onun fəsadları ortaya çıxır. Aydındır Fazil bəy fikriniz. Mustafa bəy də işləyək, amma mən Mustafa bəyə söz verməmişdən əvvəl qeyd eləmək istəyirəm ki, bir daha qeyd eləmək istəyirəm ki, biz bugünkü efirdə Hakim Yeni Azərbaycan Partiyasından da namizədin iştirakı üçün müraciətlərimizi etdik. İstəyirdik bu iddialara, bu iradlara onlar da öz mövqeyini bildirsinlər, amma təəssüf ki, müraciətlərimizə müsbət cavab ala bilmədik. Və bir şey də qeyd etmək istəyirəm ki, efirimizə həm də jurnalist deputatlığa namizəd Peyman Sadıqov qatılmalı idi, amma son anda zənglərimizə cavab vermədi. Mustafa bəy, indi sizi eşidək. Siz necə düşünürsünüz? Bu siyasi motivli deyilən, iddia olunan həbslər də gənclərin ölkədən getməsinə səbəb ola bilirmi? Bu qorxu mühiti yarada bilirmi cəmiyyətdə? Fazil bəyin dediyi bir çox fikirlərlə razıyam. Amma razı olduğum fikirlərdən yox, razı olmadığım fikirlərdən danışım. Əlbəttə, siyasi məhbusların sayı bizdə 50 deyil, çoxdur. 300-dən çox siyasi məhbus var. Amma bu kifayət edir ki, bu 300-dən çox insanın öz fikrini ifadə elədiyinə görə həbs olunması kifayət edir ki, başqa təbəqələr artıq onların perspektivinin olmadığını görürlər. Fazil bəy özü də bir terror qurbanı oldu. Keçmiş olsun deyirəm bir daha. Biz son dövrdə gənclərin bu radikal cəryanlara meyil etməsini görürük. Niyə radikal cəryanlara meyil edir gənclər? Ona görə ki, siyasi meydanda bir perspektiv görmürlər. Bələdiyyələrdə bir perspektiv görmürlər. Məsələn, başqa ölkələrdə bir gənc bilir ki, mən gənc yaşlarımda bir bələdiyyə üzvü seçilə bilərəm, bələdiyyə sədri seçilə bilərəm və onunla özümə bir kariyera düzəldə bilərəm. Azərbaycanda hər kəs başa düşür ki, elə bir perspektiv yoxdur. Bütün dünyada siyasi partiyalar gənclərin bir kariyera qurmaq üçün bir tramplininə çevrilə bilir. Yəni, inkişaf eləmiş dünya dövlətlərindən danışıram. Amma Azərbaycanda belə bir perspektiv yoxdur. Hər kəs başa düşür ki, əgər mən siyasi kariyera üçün və dövlətimdə təmsil olunmaq üçün çalışaramsa, deputat olmaq üçün, məmur olmaq üçün çalışaramsa, bunu siyasi partiyaların xətti ilə edərəmsə, məni həbs gözləyir. Yəni, bir yolu odur ki, hakimiyyətin böyründə olasan və hakimiyyətə xidmət eləyəsən, biyyət eləyəsən. Amma kim fikirləşirsə ki, mən müstəqil fəaliyyət göstərəcəm, onları həbs gözləyir. Bu 300 nəfər adamı ona görə tutmayıblar ki, o 300 nəfər güya nəsə əlahiddə bir problem yaradır hökumət üçün. Yox. O 300 nəfər siyasi məhbusu ona görə tutublar ki, qalan insanları qorxutsunlar. Qalan insanlara onların fəaliyyətinin perspektivsiz olduğunu aşılasınlar. Yəni, buna da nail olublar xeyir dərəcədə. Cəmiyyətdə bir süslük hökum sürür, cəmiyyətdə bir inamsızlıq hökum sürür. Bir həftədən seçkilərdir.
Çox təəssüf ki, Azərbaycan televiziyalarının heç birisində bu seçkilər mövzusunda heç bir məlumat verilmir. Demək olar, ancaq ümumi xarakterli ki, filan səs vermə məntəqəsi harada yerləşir və s. Ancaq bu. Bir siyasi motiv yoxdur. Niyə yoxdur? Çünki debatları ləğv ediblər. Namizədlər arasında debatlar keçirilmir, keçirilməlidir. Siyasi partiyaların, insanların, cəmiyyətin seçkiyə inamını qırıblar. İnsanlar hər dəfə gedir seçkiyə və görürlər ki, kütləvi saxtakarlıq var, total saxtakarlıq var. İnsanların seçkiyə inamını öldürüblər. Və bütün bunlar istər-istəməz ölkədən gənclərin axınını, bir kariyer qurmaq istəyən, bir özünə xoşbəxt həyat, konfort həyat qurmaq istəyən insanların ölkədən axınını labüd eləyir. Bu Fazil mənim bir fikri ilə də razı deyiləm. O deyir ki, bütün dünyada bu miqrasiya prosesi var. Sonra bir neçə ölkənin adını çəkdi. O ölkələrin hamısı Azərbaycan kimi qeyri-demokratik, azadlıqların olmadığı, siyasi məhbusların olduğu ölkələrdir. Məsələn, Azərbaycandan Litvaya, Litva da keçmiş Sovet Respublikasıdır, amma Azərbaycandan Litvaya minlərlə gənc gedir. Hər il minlərlə gənc gedib Litvada işləyirlər. Özdə söhbət təkcə qaynaqçıdan, təkcə çilingərdən, təkcə ustadan, maşın ustasından getmir. O cümlədən savadlı insanlar xaricə gedib orada iş tapırlar. Niyə? Çünki Azərbaycanda maaşlar çox aşağıdır. Çünki Azərbaycanda insanın hüququ təmin olunmur. İstənilən vaxt səni işdən çıxarda bilərlər. Düzdür, son müddət bəzi yerlərdə əmək müqavilələri bağlanmağa başlayıbdır, amma o əmək müqavilələrinə məhəl qoyan yoxdur. Yəni, o əmək müqavilələrinin özü belə tam həqiqəti əks etdirmir. Əslində, aldığı maaş fərqli olur, əmək müqaviləsində fərqli göstərilir. Yəni, bütün bunlar gəncləri xaricə getməyə sövq edir. Təkcə, belə deyək, qara işlərdə işləmək üçün yox, çox belə bizim savadlı insanlarımız da xaricə gedirlər. Məsələn, mən onlarla həkim tanıyıram ki, Almaniyada işləyirlər. Yəni, oxuyublar, təhsil alıblar, yüksək təhsil alıblar, uzmanlığı bitiriblər Türkiyədə və Almaniyada. Amma Azərbaycanda onların o qabiliyyətinə, onların o bacarığına qiymət verilmədiyi üçün onlar seçim qarşısında qalıb, Almaniyada qalıb həkim işləyirlər. Yəni, Fazil bəy, bizim dövlətimizin gənclərə pul ayırıb xaricdə təhsil verməsindən danışır. Biz hazır təhsilli adamlarımızı əlimizdə saxlamaq haqqında düşünməliyik ilk növbədə. Çox təəssüf ki, bu yoxdur. Bu hamısı, yəni bu Azərbaycanda azadlıqların olmaması ilə bağlıdır. İstər Tacikistandan, istər Özbəkistandan, istər Rusiyadan, istərsə də Fazil bəyin adını çəkdiyi digər dövlətlərdən insanların köçü bu ilə bağlıdır. Mustafa bəy, təşəkkür edirəm. Fazil bəy, sizin Mustafa bəyin bir fikrinə sizdən münasibət almaq istəyirəm. Deyir ki, müstəqil fəaliyyət göstərənləri ölkədə həbs gözləyir və mövcud həbslər də gənclərin gözünü qorxudur. Qeyd edeyim ki, hakimiyyət iddia edir ki, ölkədə siyasi məhbus yoxdur və yerli və beynəlxalq təşkilatların siyasi məhbus adlandırdığı şəxsləri konkret maddələr üzrə cinayət törətdiklərinə görə həbs olunduğunu iddia edir hökumət, amma həmin ittihamları nə o şəxslər, nə də beynəlxalq və yerli hüquq müdafiəçiləri haqlı sayırlar. Siz də hakimiyyətin siyasətini dəstəkləyən millət vəkillərindən birisiniz. Fazil bəy, sizcə bu iddialar nə qədər əsaslıdır? Müstəqil fəaliyyət göstərən gəncləri həbs gözləyirmi və hazırda həbsdə olan və beynəlxalq təşkilatların siyasi məhbus adlandırdığı şəxslər həqiqətən də müstəqil fəaliyyətlər nə görə həbsdədilərmi? Bizim hakimiyyətin siyasətini dəstəkləməklə bağlı açıqca fikrimiz nədən ibarətdir? Müasir bugünkü dövrdə Azərbaycanda əvvəlki arzulanan tələblərə uyğun olaraq demokratiyadan öncə təhlükəsizlik problemi gəlir. Biz bu aspektdə hakimiyyətin məsələlərə, xüsusilə də xarici siyasət kontekstində doğru yanaşdığı düşüncəsindəyik. Yəni, istər Avropa Birliyinə yönəli siyasətdə, istər Rusiya, istər İran bölgəsəl problemlər üzərindən. Çünki bugün Azərbaycanın qarşısında mövcudluq və yaşamaq problemi durur dövlət olaraq. Çünki demokratiya problemi müəyyən dərəcədə arxa cinahda daha çox yerləşir. Məhkumdur. Çünki qonşu dövlətlərin durumuna baxanda, Ukraynanın, Moldovanın və Gürcüstanın durumuna baxanda biz onu aydın görürük ki, əgər kəmərlər kifayət qədər ciddi şəkildə bərkidilməsə, bir dövlətin müəyyən sütunlarının zədələnməsi daha tez baş verə bilər. Bizim kimi də alt yapısı, cəmiyyət yapısı çox da dərindən
tarixi köklərinə görə sağlam olmayan dövlətlərin müəyyən bu təlatümlərə, bu zəlzələlərə davamlı, dayanıqlı bir dirəniş göstərməsinin çətinliyini görürük. O baxımdan da biz bu aspektdə dəstək veririk ki, müəyyən dərəcədə bu mərhələni mütləq adlayıb keçməliyik. Yəni, bu biraz müəyyən, deyək ki, xarici təhdidlərlə, təhlükələrlə üz-üzə qalan bir ölkənin daxildə müəyyən məsələlərdə bu cür məhdudlaşdırıcı addımlar atması anlayışla qarşılamaq mümkündür. Təbii ki, bu o demək deyil ki, hansısa bir demokratiya yaxud da demokratik institutların sıradan çıxarılması hesabına olmalıdır. Bu da sadəcə vətəndaşla uzlaşma şəraitində, anlaşaraq bu prosesi aydın şəkildə izah eləyərək keçməyi tələb eləyən addımdır. Sadəcə iqtidarın bu məsələdə yanaşmasında ən uyğun olmayan bir üsul cəmiyyətlə dialoqun zəif olmasından başlayır. Və bu dialoq olmadığına görə insanlar elə bilirlər bəlkə bu, məsələn, deyək ki, bir azərbaycan, bir Rusiya nisbəti təhlükəsizliyi baxımından önə çəkirsə, bunu dərhal qərblə münasibətlərin pozulması kontekstində qiymətləndirməyə çalışmaq doğru izah kimi qəbul oluna bilməz. Ona görə də bunu cəmiyyətlə daha çox dialoqu artırmaq. Bu siyasətlə bağlı gəldikdə isə bunu təkcə siyasətçilər demirlər. Məsələn, dindarlar içində də İrana, xarici ölkələrin maraqlarına xidmət edən xeyli Azərbaycanda dindar şəbəkəsi var. Və bunlar da deyirlər ki, bizim dini inanclarımızı yerinə yetirməyə mani olurlar. Amma sonra görürsən ki, bütün məscidlərdə, cümə namazında 10 minlərlə insan gəlir, ibadətini eləyir, çıxır ki, heç kimə toxunan yoxdur. Heç kimin ibadətinə görə toxunan yoxdur. Amma hansı ki, başqa marağına xidmət eləyən adamı həbs eləyəndə siz də Azadlıq Radiosda içi qarşı, onu da siyasi şəmsiyənin altında götürüb və qiymətləndirirsiniz ki, siyasi yaxud da bir fikrə görə insanlar təqib olunur. Azadlıq Radiosu beynəlxalq təşkilatların hesabatlarına istinadən bu fikirləri səsləndirir. Bəs Fazil bəy, hakimiyyətin sərbəst... Daxı siz deyən kimi doğrultmadı özünü. Söhbət o beynəlxalq təşkilatların obyektivliyi, dürüstlüyü məsələsi üzərində biz təfələrlə müzakirə aça bilərik. Mən onu müzakirə eləmirəm. Həbs olunan insanların da, xüsusilə media mənsubların da azadlığa buraxılmasını vacib hesab edirəm. Düşünəm ki, bir çox, məsələn, media mənsublarının peşə fəaliyyətinə görə müəyyən həbsdə olması da dövlət üçün, dövlətin imici üçün də yaxşı hal deyil. Amma hamısını bir siyasi həbs olunanların hamısını bir siyasi motivli bir həbs kimi qiymətləndirməyə də doğru hesab eləmirəm. Yəni, əslində, biraz dövlətin təhlükəsizliyi baxımından bir sıra məsələnin, deyək ki, müəyyən formada həbslə yekunlaşmasını bir siyasi bir sayın statistika kimi onu geri qaytarmaq doğru deyil. Bəs siz necə hesab edirsiniz Mustafa bəy? Fazil bəy, gəl Mustafa bəy də eşidək. Fazil bəy deyir ki, bu məhdudiyyətlər təhlükəsizliyin təmin edilməsi məqsədi ilə atılıbdırsa məqbuldur. Mən hesab eləmirəm ki, bu Azərbaycanda demokratiyanın məhdudlaşması təhlükəsizliyi təmin eləmək məqsədi ilə atılıb. Burada yeganə məqsəd eyni güvənin, eyni ailənin və onun istinad elədiyi təbəqənin hakimiyyətdə saxlanmasıdır. Hakimiyyət istəsə, bu ayrı seçkiliyi kənara qoyar. Hətta mən fikirləşirəm ki, müəyyən addımları ataraq bu gənclərin qarşısında duran problemləri götürərlər. Bu ayrı seçkilik niyə yaradılır? Çünki hakimiyyəti qorumaq üçün konkret məmur təbəqəsinə, konkret təbəqələrə istinad edilir. Azərbaycanda bütün problemlərin kökündə budur. Bütün bu ayrı seçkiliyin kökündə o durur ki, hakimiyyətdə qalmaq istəyən qüvvə yalnız eyni təbəqələrə, eyni məmur təbəqəsinə və eyni sosial təbəqələrə istinad edərək, onları başqalarından üstün vəziyyətə gətirərək başqalarının hüquqlarını tapdalayırlar. Yəni, bu məsələ təhlükəsizliklə bağlı deyil. Litva, Azərbaycandan da balaca bir dövlət, Azərbaycandan da əhalisi az, Estoniya elə, Latviya elə, onlar təhlükəsizliyini təmin edəyiblər. Amma orada azadlıqlar məhdudlaşmıyor, orada jurnalistlər həbs olunmur, orada mitinglərə qadağa qoyulmur. Bizlə eyni rejimdən çıxıblar. Hətta Sovet dövründə iqtisadi qüdrətləri bizdən qat-qat zəif olur. İqtisadi imkanları bizdən qat-qat zəif olur. Bizim cəmiyyətimiz işgüzar bir cəmiyyətdir. Bizim insanlarımız hər yerdə vəziyyətdən baş çıxardır, pul qazana bilən insanlardır.
alçaldıcı şəraitdə gedib Rusiyada nəinki özləri, hətta ailələrini dolandırırlar bizim insanlarımız. Yəni bizim insanlarımız öz təhlükəsizliyini də təmin edə bilərlər. Sadəcə hakimiyyətin bunda marağı yoxdur. Nümunə kimi deyirəm, həmin o Pribaltika ölkələrinin hər birində Azərbaycandan gedib işləyən işçilər var. Niyə? Çünki orada işçinin hüququ təmin edilir Azərbaycana baxanda. Yəni müqayisə eləyəndə Avropadan onlar geridədirlər. Amma yenə də Azərbaycandan üstün olduğu üçün bizim insanlarımız gedib Litvada, Latviyada, Estoniyada, Polşada çalışıb. Yenə də həm özləri dolanırlar, həm də ailələrini dolandırırlar. İstəyirəm bu məqamda gənclərin idarə etmədə iştirakına da toxunaq. Sizcə ölkədə niyə bircə nəfər olsun belə yaşı 29-u keçməyən nazir, icra başçısı, heç hətta deputat da yoxdur? Gənclərin buna potensialı yoxdur, yoxsa gənclər var, şərait yoxdur? Yox, gənclər var. Sizin bu dediyinizə cavab olaraq deyirəm. Hətta kimisə indən sonra təyin eləsələr belə, onu yenə də qabiliyyətinə görə yox, kimisə övladı olduğuna görə eləyəcəklər. İndi parlament seçkiləri gedir. Bir neçə deputat dırnaq arası öz yerinə öz övladlarını təklif eləyib. Yəni, baxın, bu münasibət necədir? İndi də hansısa bir gənc vəzifəyə qoyulsa da belə, bilin ki, bunu onun savadına görə yox, ola bilər, əmin adam savadlı da olar. Amma kimləsə əlaqələrinə görə, kimləsə qohumluq əlaqələrinə görə gətirəcəklər. Yəni, bu ayrı seçkilikdən irəli gələn bir problemdir. Fazil bəy, siz nə düşünürsünüz bu ayrıda? Azərbaycanda hər kəs görür ki, uşaqlıqdan hər kəs görür ki, ki, perspektiv yoxdur. Bu ölkədə mən kasıbın övladıyamsa, elə həmşədə özümdə kasıb qalmalıyam. Haradasa təmin oluna bilmərəm, haradasa iş tapa bilmərəm. Tapsam da belə xırda bir iş olacaq. Ondan sonra da onların şərtlərini qaldır eləməliyəm. Onların da şərtləri elədir ki, vicdanla sən o şərtləri əməliyib axıra qədər gedə bilməzsən. Axırın yenə də gedib həbsə çıxacaq. Ya sən korrupsiyaya bulaşmalısan, korrupsiyaya quşanmalısan, bunlar üçün pul gətirməlisən, bunlar üçün vəsait toplamalısan ki, vəzifəvi qoruyub saxlaya biləsən. Yox, saxlaya bilməyəcəksənsə, gecə tezi sənə də həbsə atacaqlar. Yəni, belədir vəziyyət. Fazil bəy, sizcə necədir vəziyyət? Mənim fikrimcə burada məsələyə yanaşmada dövlətin gələcəyinə baxış fəlsəfəsində əsas fərqlər var. Təbii ki, bir hakimiyyət özünü qorumalıdır. Kimliyindən asılı olmaq kimi hakimiyyətdəsə qorumalıdır. Bunun demokratik yolla, hüquqi yolla edilməsi çox zəruridir. Konstitusion yolla edilməsi çox zəruridir. Çünki heç bir hakimiyyət özünü kimisə hansısa bir qüvvənin özündən üstün olmasına maraq göstərə bilməz. Bəs Azərbaycanda hansı yolla qorunur bu? Yox, indiki dövrdə, ümumiyyətlə dünyada Trump-ın, Biden-in qoruduğu yolla da hər bir ölkədə də hakimiyyət elə qorunur. Trump necə qorunur? Gəlin konkret Azərbaycandan danışaq, Fazil bəy. Azərbaycanda necə qorunur sizcə? Amerikan prezidenti seçkilərində nə baş verir? Nə baş verir? Kimsə hakimiyyəti könüllü şəkildə o birinə Demokrat Partiyası, Respublika Partiyası hansısa verir. Yəni, orada da bir mafiyaların savaşı gedir. Prezidentin namizədi aradan götürmək üçün İki dəfədən çox heç kim hər halda prezidentliyə iddia belə eləmir, Fazil bəy. Hər halda iki dəfədən çox heç kəs prezidentliyə iddia belə eləmir. Əlbəttə, mən sizdən razı yapayım. Bilərəm, mən sizə hörmətlə yanaşıram fikrinizə. Yəni, mən ona sizin fikrinizi hansısa bir şəkildə demirəm, bu yanlışdır ya doğrudur. Mənim baxış fəlsəfəm budur ki, biz bu prosesi Qarabağın işğaldan azad olunmasından sonraki bir sürəc var. Bu sürəc Zəngəzur dəhlizinin açılması, bölgədə artıq aqressivləşmiş dövlətlərin, başqa ölkənin ərazisinə hücum eləmiş dövlətlərin Azərbaycana yönəli siyasətinin yumşaldılması, zəiflədilməsi xəttini bugün kim apara bilirsə, kim Putinlə gedib oturub danışa bilirsə, kim Amerika Birləşmiş Ştatları ilə, Avropa Birliyi ilə problemi çözə bilirsə, bu tarixi dövrdə hansı formada olur olsun bunu həyata keçirməyi bacarırsa, bu dövrü biz müəyyən dərəcədə bu tarixi prosesi yekunlaşdırmaq üçün bu məsələlərdə bu fürsəti tanımalıyıq. Çünki demokratiya naminə, hansısa bir azadlıqların təmin olunması naminə, bir dövlətin, bir xalqın taleyini məcəriyə buraxmaq, bu tarixi dövrdə hansısa bir şəkildə o döngəni dönərkən atları dəyişdirmə məsələsi bizim üçün böyük bir tarixi yeni bir faciələrin başlanmasına gətirib çıxara bilər. Amma bu demək deyil ki, məsələn, Azərbaycanda nöqsanlar əsas nədir? Məsələn, bir parlament seçkisi keçirilir. Fürsət var idi ki, biz proporsional seçki sisteminə keçək.
partiya demokratiyası inkişaf eləsin. Azərbaycanda kütlə demokratiyası, kütlə deyək ki, oyanışı pribaltik ölkələrinə baxmayın. Çox böyük təhlükə kəsb eləyir. Bizdə kütlə oyanışı, kütlə dinamizmi siyasət üzərindən getməyəcəkdir. Din, cəhalət, xürafat üzərindən gedəcəkdir. Bunun bir dövlət üçün nə qədər təhlükə olduğunu İran amili özünü göstərir. Şahdan sonraki İran amili. Biz onda nə etməliyik? Biz ona görə də gələcəyin o demokratik rüşeymlərini daha da sağlamlaşdırmaq üçün partiyaları inkişaf elətdirməliyik. Olsun ən kəskin müxalifət partiyası olsun. Olsun hakimiyyətə ən kəskin şəkildə tənqid eləyən. Onların parlamentdə təmsil olunmasını təmin eləməliyik. Onların parlamentdə fraksiya, müxalifət fraksiyasının yaranmasını təmin eləməliyik. Fazil bəy, bunun üçün necə bir seçki mühiti lazım? Yəni iddia olunur ki, ölkədə seçki institutu yoxdur. Majoritar seçki sistemi ilə partiya proqramları yarışmır. Partiya kadrları yarışmır. Məsələn, bizim partiyadan tək mən namizədliyim vermişəm. Çünki başqa namizədlərin keçmə perspektivi tutaq ki, yoxdur. Müsavat partiyasından tutaq ki, bir nəfər, üç nəfər, ya başqa partiyalardan bir nəfər, iki nəfər. 25 namizədimiz var. Bəli, namizəd olsun. Amma söhbət çox üzr olsan... istəyirəm, mövzumuzdan biraz çıxırıq, əslində başqa bir mövzuya girmiş oluruq. Nə qədər çox təmsilçilik olsa, qoy 80% hakimiyyət partiyası olur, qalan da müxalifət partiyası. Tədricən partiya üzərindən insanlar siyasətə qoşulurlar. Bir var ki, molla üzərindən siyasətə qoşulsunlar. Bir də bir var ki, hansısa bir kriminal üzərindən siyasətə qoşulsunlar. Bir orzakon üzərindən qoşulsunlar. Pribaltikada sağlam cəmiyyət var. O cəmiyyət öz süzgəcindən istənilən prosesi keçidib onu sağlamlaşdıra bilir. Azərbaycan cəmiyyətinin alt qatlarında yatan elə bir proseslər, elə bir təzahürlər var ki, biz bunu sonradan dövlət üçün böyük bir təhlükə çevrilməsinə gətirib çıxara biləcək bir hansısa bir hərəkətlənməni indidən proqnozlaşdırmalıyıq. O baxımdan mən fikirləşirəm ki, indiki kursun əsas nöqsanı partiya demokratiyasının daha çox inkişafına şərait yaratmamaqdan başlayır. Çox gözəl məqama toxunursunuz, amma təəssüf ki, vaxtımız azdır və mövzudan yayınırıq, başqa bir mövzu açılır. Ona görə mən... Gənclikdə bağlı da nəyə demək istəyirəm? Hamının heç də Azərbaycana gəlməsi lazım deyil. Bəzən bizim kimi dövlətlərdə ağıllı, savadlı insanlarımızın xaricdə daha çox olması... Və daha çox Azərbaycanla bağlı iş görməsi bizim üçün daha faydalıdır. Amma məcburiyyətdən burada iş yeri ola-ola, burada şərtlər ola-ola, şərait ola-ola, məcbur olub xaricə getmək deyə tendensiyasını dayandırmalıyıq. Bunu da regionun inkişafına, Bakıdan regionlara insanların köçüb orada rahat-rahat və sosial şərtlər, əlverişli şərtlərdə yaşaması lazım. Bunu təmin eləməliyik. Bu təmin olunsa və onu da regionda iş adamına sən aydın şərait yaratsan, inanın ki, heç kim Bakıda fəhlə işləməyə maraq göstərməyəcək, qayıdacaq öz bölgəsinə. Və bu cəmiyyətdə, baxın, Mustafa bəy yaxşı bilir, bir nümunə deyəcəm. Mən bu yaxınlarda Zaqatalada oldum. Azərbaycan bir çox rayonlarında olmuşam. Çayxanalarda, çamısında kişilər oturub domino oynayır, nərd oynayır. Bir dənə Zaqatalada mənim zöv qaldığım nə oldu? Kişili, qadınlı hamısı parkda oturur bir çayxanada ayrı-ayrı. Hamısı, yəni sivil, modern bir cəmiyyətin olduğu yerlərimiz çox azdır. Biz elə eləməliyik ki, qadınların da sosial həyata qatılımı rahatlıqla mümkün olsun. Fazil bəy, çox üzr istəyirəm, bir dənə müdaxilə eləyim. Siz məşğuliyyətdən danışdınız. Elə dövlət proqramlarında həm də gənclərin asudə vaxtının təşkili üçün də nəzərdə tutulur bəzi məqamlar və bu məqsədlə bölgələrdə 40-dan çox gənclər evi tikilib. Amma bu gənclər evi daha çox gənclərin daha faydalı ondan yararlanmasından daha çox qapılarının qıfıllı qalması və yaxud tikintisində məmurların korrupsiya qalmaqalları ilə daha çox cəmiyyətdə gündəm olur.
Amma məsələn, millət vəkili parlamentə gəlib hesabat verən məmura, nazirə niyə sual etmir ki, dövlətin puluna filan rayonda filan gənclər evi tikmisən? Hanı onun effekti, nə məqsədlə istifadə olunur? Niyə bu hesabat istənilmir? Bu mövzuda kifayət qədər suallar verilir. Gənclər evləri fəaliyyətsiz vəziyyətdə qalır. Və burada niyə qalır? Niyə qalır və nazirlər gəlib, məmurlar gəlib hesabat verəndə deputatlar da o hesabatı qəbul edir? Rayonlarda idman infrastrukturu, qapısı bağlı, istifadə edə bilmir. Bunun hesabatını kimdən soruşar Fazil bəy? Millət vəkili niyə soruşmur bunun hesabatını Milli Məclisdə? Mən sizə bir şey deyim. Məsələn, Avropada, xüsusilə də privat ölkələrində hər məktəbin üzgüçülük hovuzu var. Hər məktəbin basketbol meydançası var, futbol meydançası var. Bizdə məktəblərdə bu infrastruktur yoxdur. Bir valideyn əgər onurğa sütununda problem olan uşağını pulsuz üzgüçülük hovuzuna aparma imkanına sahib deyilsə, sağlam uşaq böyüməyəcək. Biz bunları gündəmə gətiririk dəfələrlə. Mən sizə onlarla video göstərə bilərəm ki, Milli Məclisdə çıxışda bu suallar verilir. Söhbət ondan gedir ki, biz statistika üçün hansısa bir şəkildə gənclərin inkişafından danışmaq əvəzinə, gerçək mənada gənclərə həyatı normal yaşaması üçün idman, məktəb və başqa infrastruktur yaratmalıyıq. Bunun müəyyən istiqamətdə işləri də gedib, xeyli də işlər görülüb, bina tikilib. Deyək ki, cəmiyyətin özünün duyarlılığı yoxdur. Axı, cəmiyyət deyək ki, o gənclər evini aşağı qatda, rayonda yaşayan insanlar niyə tələb eləmirlər ki, bu qapını açın mən deyək ki, idmanla məşğul olmaq istəyirəm. Sizcə tələb eləsə onun səsi eşidilərmi? Mən sizə bir şey deyim da, inanın ki, aşağıda da tələb eləyən siyasi tələb cəmiyyətdə var. Mustafa bəy də dedi. Deyirsiniz ki, Milli Məclisdə qaldırırsınız məsələni. Əgər bir deputatın səsi eşidilmirsə və sizin dediyiniz kimi bir nəticə əldə olunmursa, bir kənd sakininin səsi eşidilər və nəticə əldə olunarmı? Mən sizə bir şey deyim da, BMT-də də Ərdoğan da deyir ki, dünya 5-dən böyükdür, amma səsi eşidilmir. Amma o demək deyil ki, fəaliyyəti dayandırır. Yenə BMT tribunasından gələn dəfədə o sözlər deyir, ictimailəşdirir, müəyyən məsələlərin yaxşıya doğru dəyişməsinə çalışır. Bizim də çalışmamız odur ki, yəni bu sözdə yox, işdə, xüsusilə də regionlarda bu mənasız yerə əgər bir şey tikilibsə, bu istifadə olunmalıdır. Gənclərin yüzləri, bax, futbolun inkişafı ilə bağlı, uşaq futbolu. Niyə Gürcüstan komandası çıxa bildi, bizimki çıxanmadı? Uşaq futbolunun hesabına. Və biz uşaq futbolunu inkişaf etmək üçün nə etməliyik? Hər binanın həyatında bizim basketbol, futbol meydancamız yox, idman infrastrukturumuz yox. Yəni, biz bunu qurmaq üçün müəyyən dərəcədə sadə bir problemləri həll eləməliyik. O baxımdan mən hesab edirəm ki, yəni Azərbaycanda bu məsələlər çox sadə yolla həll olunan məsələlərdir. Amma bunu deyək ki, müəyyən məmur kateqoriyası yerində olarsa, müəyyən məmurlar öz vəzifə səlahiyyətini, vəzifə məsuliyyətini anlayarsa, məncə fədakarlıq, azacıq fədakarlıq eləsələr, bu infrastrukturun qurulmasını təmin eləyərlər. Təşəkkür edirəm Fazil bəy. Mustafa bəy, sizcə... Narkomaniya qarşı, məsələn, biz dəfələrlə bu məsələni qaldırıq. Gənc hara gedir? Böyük əksəriyyət gənclik gedir narkomaniya. İşsizlikdən gedir. Mustafa bəy, sizcə niyə gənclər evinə yox, narkomaniya meyilli olur məsələn? Niyə dövlətin gənclərlə bağlı proqramı özünü doğrultmur? Niyə gənclər evinin qapısı qıfıllı qalmalıdır? Ona görə ki, bu süni bir layihədir. Yəni, azadlıq verilsə, bizim cəmiyyətimiz heç də pribaltika cəmiyyətlərindən geri qalan bir cəmiyyət deyil. Azadlıqlar verilsə, insanlar o azadlıqlardan istifadə edərək özlərinə inkişaf yolu tapacaqlar. Süni şəkildə olmamalıdır. Gəncləri inkişaf elətdirmək üçün sizə ev tikirən məsələsi olmamalıdır. Sadəcə gənclərə imkan vermək lazımdır ki, özləri istədiyini eləsinlər. Belə olmalıdır. Fazil bəyin o fikri əslində elə mənim dediyimin təsdiqidir. Azərbaycanda niyə radikal cəriyanlara meyil artır? Çünki siyasi partiyaları məhv eləyiblər. Siyasi partiyaları günü gündən əziblər. Bizim cəmiyyətimiz heç bir cəmiyyətdən geri deyil. Onu heç də zorla nəyəsə məcbur eləmək, hansısa sahəsini inkişaf etdirməyə ehtiyac yoxdur. Onu azad bıraqsan, özü inkişaf eləyəcək.
Təşəkkür edirəm. Təşəkkür edirəm. Son olaraq söhbətimizə yekun vuracaq bir sual vermək istəyirəm. Fazil bəy, Facebookda yazmışsınız, statuslarınızdan birində yazırsınız ki, gənclər kimsəni eşitmir və belə bir müşahidənizi bölüşürsünüz ki, avtobusda az qala bütün gənclərin qulağında qulaqlıq vardı və həqiqətən də gənclərin kimsəni eşitmədiyini bu mənzərədən sezmək olardı deyə yazırsınız. O zaman başqa bir sual yaranır. Sizcə gəncləri bu ölkədə eşidən varmı? Mənada əslində bunu qeyd eləmişəm ki, hər kəs qulağına bir qulaqçıq taxıb, təkcə bu gənclərə aid deyil, bəzən məmurlara da aiddir, hər kəsə aiddir ki, elə millət vəkillərinə də aiddir. Bəzən o qulağa qulaqçıq taxıb sanki cəmiyyətdən gələn səsləri eşitməməyə çalışırlar. Bu rəmzi mənada deyilən bir sözdür, amma gənclərin birinci növbədə səsini duyurması üçün bu səsin və küyün müəyyən olunması lazımdır. Biz hələ cəmiyyətdən çox vaxt küy eşidirik, səs yox. Yəni, səs fikirlə dolu səs olmalıdır, düşüncə ilə, bilgi ilə dolu səs olmalıdır. Gəncliyin küyünü biz daha çox TikTokdan, sosial şəbəkədən o qədər də uyğun olmayan formada istifadədən görürük, intellektual istifadədən görmürük. Və Azərbaycan cəmiyyətində sosial şəbəkənin intellektual istifadəsi problemi var. Və bu da nə ilə bağlıdır? Orta məktəb sistemini biz söküb yenidən qurmalıyıq. Orta məktəb təhsil və tərbiyə modelində bugünün tələbinə uyğun uşağı məktəbə cəlb edə bilmir. Uşağın testdən qazandıqları fərdi müəllimin repetitorun nailiyyətidir. Biz elə eləməliyik ki, bu məktəbin nailiyyəti olsun və məktəb üzərindən uşaq bir şagird universitet mühitinə daxil ola bilsin. Bu da ölkədə əsas problem məktəbdən başlayır. Və biz hələ ki, bu məsələni çözə bilmirik. Niyə çözə bilmirik, Fazil Baba? Deyirsiniz, intellektual səviyyə. Bunun üçün dövlət proqramları, dövlət büdcəsindən ayrılan milyonlar, hər şey ən azından kağız üzərində görünür. Niyə bəs bunlara nail oluna bilmir? Niyə effekt yoxdur? Buna nail olmaq üçün, baxın, bir cəmiyyətin, burada Hollandiyadan Mustafa bəy söhbət elədi. Məsələn, Bəhreyndə, Kuveytdə, başqa yerlərdə, Dubayda, Birləşmiş Ərəb Əmirliklərində o gəncin, uşağın gələcəyi üçün əvvəlcədən bankda böyük məbləğdə vəsait yatırılır, onun tatdıq maddi problemi olmur. Amma bu, həmən bölgələrdə olan insanların intellektual inkişafı ya ağıllı olması mənasına gəlmir. Cəmiyyəti sağlamlaşdırmadan dövləti sağlamlaşdırmaq mümkün deyil. Mən o fikirlə razı deyiləm ki, baxın, mən bir bayaq da Qatala ilə başqa bölgələrin misalını çəkdim. Yəni ki, cəmiyyətin sağlamlaşması üçün insanların o mədəni mühiti birlikdə həzm etməsi lazımdır. Qadınların, kişilərin birlikdə həzm etməsi lazımdır. Azərbaycan bölgələrində bu birlikdə həzm etmə məsələsi yoxdur. Küçənin, bax, mən yüzlərlə biz gedirik, maşından indi zibil məsələsi qaldırılır, başqa məsələlər. Maşından zibil atan adama, parkı zibilləyən adama heç kim yaxınlaşıb, avtobusda ədəbsizlik eləyən adama heç kim yaxınlaşıb irad bildirə bilmir. İrad bildirmə imkanı yoxdur, fürsəti yoxdur. Çünki ardınca yumruq gəlir, ardınca söhüş gəlir. Pribaltikada bu söhüş gəlmir. Pribaltikada mən 5-ci sinifdə oxuyanda parka bir tum atmışdım, bir qadın gəlib qolumdan tutub onu qaldırdı ki, bura tum atmaq olmaz. Bəs Fatih Bey, cəmiyyəti bu cür hazırlamadan dövləti arzulanan səviyyədə yetkin, inkişaf eləmiş səviyyə gətirmək mümkün deyil. Mənim yanaşmam, biz əvvəllər dövlət üzərindən problemi çözməyə çalışırıq. Bir siyasətdə 30 ildir, 40 ildir hər şeyi dövlətin dəyişməsi üzərindən qururdu, hakimiyyətin dəyişməsi üzərindən. Amma cəmiyyətin dəyişmədiyi bir sürəkdə mümkün deyil. Yəni, siz indi 10 mindən artıq saxta diplomu olan adam var. Fazil Bey, bir məqamı istəyirəm qeyd edeyim. Siz dediniz ki, gənclər həm də öz fikriniz daha çox... Cəmiyyət eyni adamların əbədi hakimiyyəti altında inkişaf eləyə bilməz. Xalq öz hakimiyyətinin sahibi olmalıdır. Hakimiyyət xalqa məxsus olmalıdır və xalq istədiyi vaxtı hakimiyyətini dəyişdirə bilməlidir. Mən o fikirlə də razı deyiləm ki, əgər bizim mütəxəssislərimiz xaricə gedirlərsə, buna bir problem kimi baxmayaq.
bizim mütəxəssislərimiz gedib xaricdə işləməyə məcbur olurlarsa, bu hakimiyyətin ciddi bir problemidir. Bu o deməkdir ki, bizim cəmiyyətimiz gedib Avropa ölkələrində, Pribaltikada, Hollandiyada uğur qazanmağa qadirdilər. Amma Azərbaycan hakimiyyətinin hansının ki borcudur burada insanların normal işləyib yaşaması üçün şərait yaratsın, o şəraiti yaratmadığına görə bu hakimiyyət tənqid edilməlidir. Və buna sevinəcək yanaşmamalıdır ki, nə yaxşı ağıllı adamlar ölkədən çıxıb gedir, buranı idarə eləmək asan olacaq. Fazil bəy, siz həm də qeyd edilməlidir. Amma bir su argument də yəni gətirirəm ki, İran xalqı da 5 ildən bir prezident dəyişir. Amma İran cəmiyyəti orada hakimiyyət dəyişmir. Orada prezident formal xarakter daşıyır. Siz məndən İranı yaxşı bilirsiniz. Orada Ali Dini Şuranın rəhbərinə məxsus da hakimiyyət prezident formal xarakter daşıyır. Faktiki olaraq orada da məhz hakimiyyətin dəyişmədiyi bir rejimdir. Niyə cəmiyyət dəyişmir? Çünki cəmiyyətin alt qatında o formalaşan, oturuşmuş bir cəhalət anlayışı bu cəmiyyətin dəyişməsinə imkan verməz. Azərbaycan alt qatında yox. Cəmiyyətin üst qatında heç bir azadlıq verməyən insanlara inkişaf eləmək üçün insanlar ümumiyyətlə arada səhv də buraxa bilərlər. Amma inkişaf eləmək üçün o mərhələləri keçməlidirlər. Avropada demokratiya bir günə qurulmuyor. Çoxlu sayda inqilablar da olubdur, təhlükələr də olubdur, müharibələr də olubdur. Amma onlar inkişaf mərhələsinə keçə-keçə gəlib bura çatırlar. Yəni, heç bir xalq başqa xalqdan üstün ya da əskik deyil. Problem inkişafı mərhələsindədir. Bizim inkişafımızı geri salan bir amil bizim 200 il Rusiyanın işğalı altında olmağımız olub. İranın işğalı altında olmağımız olub. İndirin özündə də bizim ən ciddi problemimiz bir hakimiyyətin, deməli, hakimiyyəti uzun müddət əlində saxlaması və cəmiyyətə azadlıqları verməməsidir. Cəmiyyətimiz bu şəraitdə inkişaf eləyə bilməz. Təşəkkür edirəm, Mustafa bəy. Fazil bəy, dediniz həm də ki, gənclər bugün sözlərini daha çox sosial şəbəkələrdə, TikToklarda öz aktivliklərini göstərirlər. Bəs sizcə bir gəncin küçəyə çıxıb etiraz etmək hüququ varmı, bu imkanı varmı, hüququ var, bu imkanı varmı, küçəyə çıxıb öz sözünü deyə bilirmi? Ümumiyyətlə, sosial şəbəkə fenomeni bugün seçkilərlə bağlı da bir problemi üzə gətiribdir. Məsələn, hansısa bir canlı görüş, hansısa bir vətəndaşlarla ünsiyyət forması olaraq bir zala topladığın 100 adam, 200 adama müraciət yerinə daha çox üstünlük verirsən sosial şəbəkə üzərindən 5000 adama, 10000 adama müraciətə. Yəni, bu fenomen fərqli bir dəyişiklik yaradıb. Hətta bir seçkiyə münasibətdə də, başqa məsələlərə də. İndi mən onun üzərinə gəlirəm ki, bu küçəyə çıxmaq hüququ qanunla tənzimlənir. Sərbəst toplaşma azadlığı ilə tənzimlənir. Və bunu da müraciət eləyəndə, bunu yəqin ki, müvafiq qurumlar məqsədə uyğun sahib bunu icazə verməlidirlər və bunun üçün də yer də ayırmalıdırlar. Amma qanun icazəni nəzərdə tutmur da, ancaq xəbərdarlıq eləməlidir bu barədə. Ümumiyyətlə, icazəsiz hər hansı bir şəkildə bir prosesi həyata keçirmək mümkün deyil. Hansısa bir şəkildə o ərazi qorunmalıdır, təhlükəsizlik təmin olunmalıdır, xəbərdarlıq məsələsi deyil ki, yer ayırmalısan və s. Həm onun yerdə artıq xəbərdarlıq edib gedə bilərsən. Mən ona görə hesab edirəm ki, bizim müvafiq qurumlar miting üçün də, başqa yerlər üçün də, piket üçün də yer ayırmalıdırlar və insanlar gəlib fikrini orada ifadə eləməlidir. Ayrılarmı Mustafa bəy? Ayrılarmı və gedib öz fikrini ifadə eləyə bilir? Bir yer ayrılmışdı məhsul stadionu Bakı şəhərində, yalnız orada mitinglər keçirtmək icazə olardı. Oranı da sonra mitinglərə qadağa qoymaq üçün oranı da söhdülər, dağıtdılar, içində bir traktor yerləşdirdilər əvvəl. Yəni, bugün də icazə verilmir. Yəni, təxminən bir 7 ilə yaxındır ki, Azərbaycanda sərbəst toplaşma azadlığı tamamilə qapanıbdır. Özü də bu təkcə müxalifətə münasibətdə deyil. Məsələn, rayonlarda sosial məsələlərlə bağlı hansısa bir təbəqə, tutaq ki, Qarabağ qazilərimi və yaxud şəhid ailələrimi hansısa bir etiraz eləmək istəyərlərsə, onlara bu məhdudiyyət var. Adicə görüşlərdən danışdı Fazil bəy. Mən bildiyimə görə hətta hakimiyyət öz namizətlərinə belə tapşırıb ki, siz seçicilərlə görüşlər keçirdə bilərsiniz, amma çalışın ki, çox kütləvi olmasın. 5 adam bir yerə yığılan kimi polis gəlib onları danışmağa əvvəl çağırış edir, sonra əgər çağırışa məhəl qoymasalar, onlara qarşı inzibati tədbirlər görür. Yəni, bu ölkəmizdə vəziyyət o deyil. Bizdə Azərbaycanda hətta milyon adamın dəfn mərasimi olub 20 yanvarda. Bizim cəmiyyətimiz o qədər inkişaf eləmiş bir cəmiyyətdir ki,
o millətimiz orada bir nəfərin, bir nəfər öbürsü adamın ayağını belə tapdalamayıb. Heç kəsin burnu belə qanamayıb. Milyondan artıq insan o dəfn mərasimini özü-özünü tənzimləyərək keçirdikdir. Yəni, hakimiyyət güya ictimai əsayişi qoruyuram, güya mitinglərin təhlükəsizliyini qoruyuram adı altında əslində sərbəst toplaşma azadlığını məhdudlaşdırmaqla məşğuldur. Dəfələrlə bizim dinc aksiyalarımız olub, o aksiyalarda heç kəsin burnu belə qanamayıb. Əgər hansısa bir təxribatçı, qəsdən göndərilmiş adam orada bir təxribat salmasa, heç bir təxribat olmayıb. Və biz nəinki siyasi müxalifət olaraq, cəmiyyətin başqa bütün təbəqələri də sərbəst toplaşma azadlığına keçirtmək və bu hüquqdan istifadə eləmək qabiliyyətinə malikdir və buna layiqdir. Fazil bəy, sizcə hakimiyyət bir çox insanın bir yerə toplaşmasına, o cümlədən də gənclərin bir yerə toplaşmasında özünə təhlükə görürmü? Bütövlükdə Azərbaycanın bugünkü günündə, bax, sərhədlərin də bağlı olması və başqa məsələlərdə nəyi göstərir? Müəyyən regional və qlobal təhlükələrin Azərbaycana təsir imkanları kifayət qədər böyükdür. Və ona görə də müəyyən məsələlərdə mən öncə də qeyd elədim. Məhdudiyyətlər məsələsini bu dövr üçün biraz xarakterik bir məsələ kimi proqnozlaşdırmaq olar. Amma bir məsələ üzərinə gəlmək istəyirəm. Bu sərbəst toplaşma azadlığıdır və başqa deyək ki, küçədə hansısa bir fikirlərin ifadəsidir. Təbii ki, bu insan haqlarına aid olan məsələdir. Buna icazə verilməlidir, yerlər ayrılmalıdır, bu olmalıdır. Amma siyasi müxalifətin bu sosial şəbəkə üzərindən effektli bir siyasət yürütdüyünü daha çox, məsələn, ora yığasan 10 min adam, bir sosial şəbəkə üzərindən bir partiya liderinin, bir müxalifət liderinin imkanı var ki, 1 milyon, 2 milyon adama öz fikrini qəbul etdirsin. O müşahidə edə bilmirsən. Yəni, fikrin effektliyi, fikrin təsir gücü daha böyükdür. Yəni, biraz sanki bu sahədə bu imkanı istifadə eləmirəm, amma mənə imkan verin ki, mən küçədə 5 min adama, 10 min adama nəyisə müraciət eləyim. Açığı, bu da bir çıxış yolu deyil, bu da əsaslandırılmış bir yanaşma deyil. Bu hüquqdur. Amma bu onun seçimi ola bilər də, belə bir hüququ varsa seçimi də ola bilər. Amma bunun günahı artıq hakimiyyətdən çox siyasi müxalifətin özündədir. Məsələn, biz indi... Yəni, mən sizin hüququnuzu məhdudlaşdırıram, amma burada günah sizdədir, mənim də deyil. Yəni, bu necə olur? Məsələn, günah sizdə deyil. Günah sizdə, günah hakimiyyətin borcudur ki, bu hüququ sizə təmin eləsin. Amma siz 4 stat gətirdiniz. Yox, siz 4 stat gətirdiniz mən Facebook səhifəmdə yazdığımdan. Doğru mu? Bəli. Demək, niyə gətirdiniz? Çünki Facebook səhifəsində bugün mənim üçün əlverişdə olan odur ki, daha çox auditoriya çıxa bilirəmsə və bir də hakimiyyət laf hüququmu məhdudlaşdırıb. Heç imkan vermir. Siyasi müxalifətdə məhdudlaşdırıb. Bax, böyünləri ən çox, deyək ki, ortada müxalifət, AXCP, Müsavat, nə biləm, hansısa real partiyası, ya başqa kim olur olsun. İndi hakimiyyətə münasibətin, bunların hamısını qoyuram o tərəfə. Amma Fazil bəy, hakimiyyətə qarşı belə iddialar var ki, sosial şəbəkələrdə də, şəbəkələri də məhdudlaşdırır, oradakı fəaliyyəti də məhdudlaşdırır və status yazanlara qarşı siyasi təzyiqlərin olduğu iddialar da var. Bəlli bir üslubu, bəlli bir təhqiri, başqa məsələləri önə çəkməsən, normal şəkildə hər hansı bir fikrin məhdudlaşdırılması yoxdur. Heç bu mümkün də deyil. Mustafa bəy, sizin də fikrinizi alaq bununla bağlı. Sizcə sosial şəbəkələr... Sosial şəbəkədə olan yazılara görə çoxlu sayda tutulan adamlar var. Onların içində tanınmış simalar var. Biri, məsələn, Tofiq Yaqublu. Yəni, hamı bilir ki, məhz Facebook səhifəsində yazdığı yazılara görə həbsdədir. Amma müxalifətin... Yazılara görə, başqa məsələlərə görə... Yazı yazmaqdan başqa bir iş görməyib axır. Yəni, mitin keçirtməyib, çevriliş eləməyib. O ancaq yazı yazıb. Yazını İsa Qəmbər yazısına görə, Arif Fazılının yazısına görə... Onun dəxli yoxdur da, o oca başqa mövzulardır. Onun nə dəxli var ki? Əgər bir insana sən yazmaq hüququ verirsənsə, siz də deyirsiniz ki, bir yazmaq imkanın var da. Deməkdir ki, sən ona görə insanı tutmamalısan. Amma söhbət təkcə onlardan da getmir. Təkcə bu siyasi məhbuslardan da getmir. Siyasi olmayan onlarla adam hər ay həbs olunur. Heç onların çoxusu heç xəbər belə yaya bilmir, yaymır, çəkinirlər. Facebookda tutaq ki, kimsə yazıb, hansısa məmura bir söz atıb. Heç təhqir yoxdur ortada. Onu tuturlar, 15 sutka, 20 sutka, 30 sutkaya qədər verirlər. O adamlar gedir,
Binəqədidə ki, bu sutkalıqda cəzasını yatır çıxırlar, heç səs soraq belə salmırlar. Çünki onlar elə bir təziqlə, təhdidlə üzləşirlər ki, əgər bu barədə məlumat yaysanız, sizin cəzanız daha ağır olabilir. Yəni, bizdə sosial şəbəkədə elə bir azadlıq yoxdur. Sual oluna bilər ki, bəs yazırlar, bəli, yazırlar və hər kəs yazarkən, hər kəsin bir daxili senzurası var. Heç də hər kəs istədiyini yaza bilmir, söhbət heç təhqirdən getmir. Biz, mən 30 ilə yaxındır jurnalistikadayım, hələ heç kim deyə bilməz ki, Mustafa Acılı mənim haqqımda haradasa bir təhqiramiz, bir cümlə yazıb və yaxud virgül yazıb, qətiyyən elə bir şey olmayıb, ola da bilməz. Amma bu ilə belə mənim də içimdə bir daxili senzura var. Mən bilirəm ki, hansısa yazılarım kimlərinsə xoşuna gəlmir və onlar məni istənilən anda həbs eləyə bilərlər. Yəni, bu təkcə məndə yox, bu minlərlə, milyonlarla sosial şəbəkə istifadəçilərində də var. Yəni, bu azadlıqların məhdudlaşdırılmasına heç cür bəraət ola bilməz. Siz hər dəfə o təhlükəsizlik məsələsini gətirirsiniz, sərhədlərin bağlı olmasını deyirsiniz. Azərbaycan hakimiyyəti bunu uzun müddət pandemiya ilə əlaqələndirirdi. Sonra özləri dedilər ki, təhlükəsizliklə bağlıdır. Yaxşı, Gürcüstan necə olur ki, öz vətəndaşlarının sərbəst hərəkət hüquqlarını məhdudlaşdırmadan Gürcüstanın təhlükəsizliyini təmin eləyə bilir, Azərbaycan təmin eləyə bilmir. Onda etiraf eləsinlər ki, biz Gürcüstandan zəifik, etiraf eləsinlər ki, biz sərhədləri açıq olan bütün başqa dövlətlərdən zəifik. Niyə etiraf eləmirlər bunu? Yəni, bu təhlükəsizlik məsələsi də deyil. Burada yenə də hakimiyyətin merkantil, korporativ, siyasi maraqlarıdır. O cümlədən maddi maraqlarıdır. Bu maddi maraqlara görə milyonlarla insanı faktiki Şimali Koreyadakı kimi qapalı bir vəziyyətdə saxlayırlar. Fazil bəy, razısınızmı bu fikirlərlə? Təbii ki, razı deyiləm. Çünki qarşısında sərhədlərin bağlı olması maddi baxımdan hökumətə də o qədər fayda gətirmir. Çünki nə qədər canlı, demək, iqtisadi bir münasibətlərin inkişafı olursa, bu daha faydalı. Həqiqətən də təhlükəsizlik məsələsi. Fazil bəy, çox özür istəyirəm. Məsələ ondadır ki, əslində sərhədlər bağlı deyil. Sərhədlərdən yük maşınları keçir, hakimiyyətə mənsub monopoliyaların malı daşınır, onlar o pulları qazanırlar, amma sərhəddə avtobusdan vətəndaş keçə bilmir. Halbuki o gedib tutaq ki, bir 3 kilo yağ gətirə bilərdi Rusiyadan, bir 3 kalıb qəsibərət gətirə bilərdi Rusiyadan. Tələbələr də bundan çox əsir. Bəli, tələbələr gedə-gələ bilərdi. Hakimiyyətin yük maşınları keçir. Azərbaycanda bilirsiniz ki, hava yolları bilirsiniz ki, monopoliyadadır. Azərbaycanda çox yüksək qiymətə təyyarə biletləri satılır və bu da həmin monopoliyanın pul qazanmasına hesablanıb. Yəni, burada iqtisadiyyat, ticarət var, amma o ticarətlə ancaq monopoliyalar məşğul ola bilir və xalqın başqa kütlələri, geniş kütlələri, tutaq ki, oradan 3 manat, 5 manat xeyir görə bilməsinlər deyə, onların gətirilən malından daha çox satılsın deyə bu yolları bağlı saxlayıb bu illər boyu. Əslində, bu həm də bir cəmiyyətə qarşı bir həqarətdir. Yəni, bütün dünyada sərhədlər açıqdır. Azərbaycandan qat-qat zəif dövlətlər öz təhlükəsizliyini sərhədləri açıq saxlayaraq təmin edirlər. Bu nə deməkdir axı? Burada təkcə hakimiyyətin yük maşınları yox, bütün şirkətlərin, bütün iş adamlarının, hakimiyyətə aid olan olmayan hamısının müəyyən daşınma və başqa problemləri sərbəst şəkildə həllini tapır. Amma tələbə keçə bilmir hələ də, Fazil bəy. Bir tələbə hələ də... Tələbə və xəstələrə bu güzəşt olmalıdır və bu güzəşti də həyata keçirmirlər və əslində bu keçirilməlidir. Biz də bunu dəfələrlə gündəmə gətiririk. Amma qaldı Azərbaycanın müəyyən müqayisə məsələsində. Məsələn, Gürcüstanda indi biz müqayisə edirik. Gürcüstanda müəyyən inkişaf, turizm və başqa məsələlərə bu xeyir eləyən amillərdir. Amma söhbət bir də dövlətin öz problemlərini həll etmə bir hadisəsi, faktı var da. Bu, Gürcüstan öz problemini həll eləyə bilmədi. Ermənistan da özünün qarşısına qoyduğu hədəfə çata bilmədi. Bir yeganə Qafqazda Azərbaycan dövlətidir ki, bu hədəfə, yəni bizim hamımızın ümumilli hesab elədiyimiz bir hədəfə gəlib çatmışıq. Başa düşürəm, bu nöqsanların bir qismi var. Həqiqətən də deyilən məsələlər var. Amma bu yenə də biz bu mərhələni də müəyyən dərəcədə səbirlə və daha ağrısız, ikisiz keçməyə çalışmalıyıq. Yəni, bu bizim son mərhələ nədir? Biz Azərbaycanı deyirik, ərazi bütövlüyünü bərpa eləmişik. Azərbaycanın ərazi bütövlüyünün tam bərpası Naxçıvanla Azərbaycanın dəhliz vasitəsilə
sərbəst gediş-gəlişin təmin eləməklə yekunlaşacaqdır əsl bizim bütövlüyümüz. O baxımdan da bu mərhələləri hansı şəkildə yürütmək üçün hansı siyasət, hansı məhdudiyyət gərəkirsə, onların atılmasını anlayışla qarşılamalıdır və cəmiyyətlə bu cəmiyyətlə dialoqla izah olunmalıdır. Mənim ən çox bu məsələdə narahat olduğum nədir? Hətta yolu da bağlamaq olar. Bunun izahını cəmiyyətə dolğun şəkildə dövlət məmurları, hökumət verməlidir. Və insanlar... Fazil bəy, həm də zaman keçir və bəzən geri dönüşü olmayan hadisələr baş verir. Məsələn, Kahramanmaraşda zəlzələ zamanı bir azərbaycanlı tələbə həyatını dəyişdi, amma və deyildi ki, o geri tətil olmasına baxmayaraq, hətta səhv xatırlamıramsa, tətil olmasına baxmayaraq geri qayıda bilməmişdi. Çünki... Mən sənə yolunu bağlayacağım, sonra tələbəyə güzəşdirəyəm. O tələbə, 4 tələbədən söhbət gedirdi, onu da Milli Məclisdə mənim tərəfimdən qaldırılmışdı və onu da ayrıca statusda yazmışdım. Həqiqətən də tələbələrə güzəşt olunmaması müəyyən problem yaradır. Müəyyən nəqliyyatla bağlı, təyyarə reysləri ilə bağlı, insarçı yanaşma bir çox hallarda bu qiymətlərin artımına da səbəb olur. Qiymətlər bizdə təyyarə qiymətləri, nəqliyyat qiymətləri bahadır və bunların da müəyyən dərəcədə cəmiyyətin, insanların tələbinə uyğun endirilməsinə ehtiyac var və mən də hesab edirəm ki, məsələn, bir çox hallarda səhiyyə problemi ortaya çıxır, insan gedib, tutaq ki, xarici ölkədə müalicə almalıdır, bir çox insanlar bu çətinliklə qarşılaşır. Amma bəzən həyatını itirir. Yox, bəzən həyatını itirir. Bunu belədir. Operativ qərargaha vaxtında elektron formada müraciət edən insanların xeyli hissəsinə də bu imkan yaradılır. Yəni, hər hansı bir şəkildə getmək. Sadəcə, burada nədir? Nəqliyyatla getmə problemi var. Təyyarə qiyməti də baxı olduğuna görə bir qrup insanlar bundan istifadə edə bilmir. Ona görə də biz kateqoriyalara müəyyən bölüb, ən azı, tələbə və xəstələrə bu güzəşti yaratmalıyıq. İstənilən öz mini avtomobiliyələ, Türkiyə gedən, başa düşdüm, turizm, plan, bu məqsədlə hansısa bir şəkildə məhdudiyyət qoyulur. Fazil bəy, artıq neçə il keçib? Yəni, bu müddətdə buna nail olmaq? Mən də onu tərəfdarıyam ki, bu yol açılsın. Amma bu mülahizələrin ciddiliyi ilə bağlı hər hansı bir şəkildə bizim informasiyamız hökumətin informasiyasından çox deyil, bizim informasiyamız yoxdur. Nə dərəcədə ciddidir, hansı kəşfiyyat məlumatları var ki, bu müharibə gedən bölgələrdən ölkəyə sıça biləcək hansısa bir ünsürlərin ölkədə hansı şərait yarada biləcəyi bu problemlər var. Diqqət edirsinizsə, bugün adi bir Gürcüstanda, orada deyək ki, Azərbaycanlıların Gürcüstan həyatına inteqrasiyası əvvəlki kimi o qədər də böyük bir izdihamla baş vermir. Amma orada olan müəyyən ünsürlərin İrana inteqrasiyası daha güclənmiş şəkildədir. Yəni, bu demək istəyədim odur ki, biz hansı qüvvənin hardan ölkəyə zərər vura biləcəyini proqnozlaşdırmaqda çətinlik çəkirik, informasiya azlığına görə. Hökumətin əlində hansısa bir informasiyalar ola bilər ki, o mülahizələrə görə bu prosesi biraz da uzadır. Ola bilsin ki, COP29-dan sonra, mənim fikrimcə COP29-dan sonra artıq hər hansı bir şəkildə bu həbsdə adamların saxlanmasından tutmuş, yolun bağlanmasına qədər bu problemlər artıq 2025-də çözülməlidir. Çözülməlidir ki, biz daha fərqli bir şəkildə ərazi bütövlüyünü bərpa eləmiş bir ölkə kimi yeni bir dövrə Avropa Şurası ilə də münasibətlərə yenidən baxılmalıdır və o məsələdə də biz addım atmalıyıq. İndi siz Avropa Şurasını da deyə bilərsiniz. Məsələn, orada deyərdim, amma mövzudan yayınırıq, Fazil bəy. Vaxtımız da çox az qalır. Haqsızlığı siz 10 illərdir. Haqsızlığı siz özünüz, gözünüzlə görsəydiniz Azərbaycana qarşı münasibətdə. Bir dənə Ermənistana sanksiya tətbiq olunmuyub. Növbəti debatlarımızda biz xarici siyasət məsələsində müzakirə edəcəyik, Fazil bəy. Bir addımı atasan, sonra da bizə irad bildirəsən. Bu məsələlər üzərində baxmaq lazımdır ki, yəni Gürcüstana olan münasibət, söhbət bir simpatik münasibətin kökündə Gürcüstanın demokratiyada daha çox addım atması deyil. Simpatik münasibətin başqa bir təzahürləri, başqa bir arxa cəhpəsi var. O baxımdan da
Mən hesab edirəm ki, bizim yəni bu məsələlərdə fikirləri səsləndirməyimiz faydalıdır, elə bu auditoriyadan da. Və növbəti, əgər parlamentdə də təmsil olunacaqsa, yenə də bu ölkənin demokratikləşməsi, islahatların aparılmasının biraz daha real məzmun alması üçün çalışmamız vacibdir. Çünki biz artıq 2025-dən sonraki dövrdə biraz yeni bir mühiti yaratmalıyıq Azərbaycan, vətəndaş fəallığı. Məsələn, QHT-lərin üzərindən mənim fikrimcə bütün şeylər, məhdudiyyətlər götürülməlidir. Artıq ərazi bütövlüyü bərpa olunur. Əvvəllər çəkinirdi ki, bu adam QHT-dir, bəzi QHT-lər ermənilərlə hansısa bir işbirliyi filan qura bilər, xarici kəşfiyyat filan orqan. Bitdi artıq, erməni yoxdur. Demə, aşmalıyıq yolunu. Fazil bəy, çox maraqlı məqamlara toxunursunuz, amma təəssüf ki, efir vaxtımız az və mövzumuz da biraz fərqli olduğuna görə artıq mövzudan kənara çıxarıq. Mən, Mustafa bəy, sərhədlərlə bağlı nəsə qeydiniz var idi. İstəyirsiniz, onu qeyd edin, sonra mən sizə sualım verim. Çünki mövzudan biraz kənarlaşsaq da, sərhəd məsələsi həm də gəncləri çox maraqlandıran bir məsələdir, həm də birbaşa tələbələrin həyatına təsir eləyən bir məsələdir. Səhv eləmirəmsə, qeydiniz var idi orada. Əgər, bəli, var. Əgər yolların açılması, tutaq ki, sizin dediyiniz kimi, İrandan mı, haradansa bir təxribat ola biləcəyi narahatçılığına görə bağlıdırsa, məsələn, İranla yol bağlı qala bilər, amma məsələn, Türkiyə ilə yol açıla bilər və yaxud Gürcüstanla yol açıla bilər. Yəni, əgər təhlükə ilə bağlı hər hansı bir məlumat varsa. Burada da bir məqamı qeyd eləmək istəyirəm. Bildiyimiz kimi, Naxçıvanla Naxçıvan sakinlərinin Türkiyəyə gediş-gəlişinə icazə var. Amma çox təəssüf ki, orada da məhdudiyyət qoyulur. Yəni, yalnız Naxçıvan sakinləri gedə bilər. Yəni, burada da bir ayrı seçkilik var ki, niyə Naxçıvan sakini olmayan şəxs, tutaq ki, Naxçıvana gedərək oradan oyana İqdıra və yaxud Türkiyənin başqa şəhərlərinə gedib gələ bilməsin. Yəni, bu digər məqamı təyyarə ilə gələndə, yəni, bu təhlükə törənmirmi? Yəni, bu əgər təhlükədirsə, bu mütləq kasıbın maşınında mı olur? Və yaxud təhlükə varsa, necə ola bilir ki, bu böyük-böyük tırlar gedib gəlirlər? Əgər bura hansısa bir silah, narkotik filan, təxribatçı gətiriləcəkdirsə, o aligatların maşınında gətirilə bilməz, amma tutaq ki, bir kasıbın jugulisində gətirilə bilər. Yəni, bu heç bir halda bu yolların bağlanmasına bəraət yoxdur və bu bəraət qazandırılan bütün fikirlər, yəni, tənqidə davamsızdır. Mən inanıram ki, Azərbaycan xalqının yolları açılacaq. Mən inanıram ki, bütün siyasi məhbuslar da azadlığa çıxacaq. Bunun üçün vicdanla mübarizə aparmaq, axıra qədər dirəniş göstərmək lazımdır. Təşəkkür edirəm. Müzakirəmiz üçün ayrılan vaxt başa çatdı. Bir daha xatırladım ki, qonaqlarımız Müsavat Partiyasından deputatlığa namizəd Mustafa Hacıbəyli və Böyük Qurtuluş Partiyasının sədri artıq Milli Məclisin 3 çağırış deputatı olmuş, hazırda deputatlığa namizəd Fazil Mustafa idi. Bir də diqqətə çatdırmaq istəyirəm ki, bugünkü müzakirəmizə həm də jurnalist deputatlığa namizəd Peyman Sadıqov qatılmalı idi, amma son anda zənglərimizə cavab vermədi. Müzakirəmizə həm də hakim Yeni Azərbaycan Partiyasından da namizədin qatılması üçün həm partiya rəhbərliyinə, həm də bir neçə namizədin özünə müraciət etmişdik. Onlardan isə razı olub qatılan olmadı. Amma hər dəfə olduğu kimi bu dəfə də elə efirdən Yeni Azərbaycan Partiyasına səslənmək istəyirəm ki, buyurub bizim debatlara, müzakirələrə qoşulsunlar, hökumətin mövqeyini səsləndirsinlər. Qonaqlarımıza, efirimizə qoşulduğuna görə təşəkkür edirəm. Sağ olun. 1 sentyabr parlament seçkisi öncəsi Azadlıq Radiosunun efirində seçki müzakirələri, namizədlərin debatlarını davam etdirəcəyi gözünüz bizdə olsun. Mövzu ilə bağlı sizin də deyəcəyiniz varsa, bizə şərhlər bölümünə yazın. Müzakirəmizi bəyəndinizsə, paylaşmağı da unutmayın ki, daha çox izləyici izləyə bilsin. Sizinlə efirdə mən idim Ülkə Rakifqızı. Sağ olun, növbəti müzakirədə görüşənədək.